Ermənistanda hökumətin istefası tələbi ilə intensiv hal alan itaətsizlik aksiyaları bugün də davam edib. Nikol Xain, Nikolsuz Ermənistan şüarları ilə davam edən etirazların 3-cü günündə bir qrup gənc aksiyaya qoşularaq baş nazirin həbsini tələb edib. Bu zaman polis qüvvələri ilə gənc fəallar arasında qarşı durma yaranıb. Nəticədə 12 nəfər saxlanılıb. Ermənistan mediasının məlumatına əsasən saxlanılanlar arasında İrəvan Dövlət Universitetinin tələbələri də var. Tələbə etirazları davam etdiyi bir vaxtda müharibədə itkin düşənlərin valideynləri də aksiya keçiriblər. Prokurorluq qarşısında toplaşan ermənilər baş prokurorla görüş tələb ediblər, lakin onların etirazına əhəmiyyət verilməyib. Daha sonra İrəvanın Komitas prospektində terrorçu Daşnaqsütun partiyasının üzvü olan bir qrup gənc yollara təkərlər düzərək onları yandırmağa cəhd göstərib. Etirazçılar Nikol Satqın, Türklərsiz Ermənistan şüarları səsləndiriblər. Polis bu dəfə də aksiyaya müdaxilə edib. Baş vermiş insident nəticəsində onlarla fəal saxlanılıb. Aydın Eyvazov, Rüstəm Mikayəlzadə, Ceyhun Vaqifoğlu, AzTV Xəbər.